Biz Ermənistanın hərbi təcavüzü ilə bağlı İslam Əməkdaşlıq Təşkilatı tərəfindən Azərbaycanın ədalətli mövqeyinin ardıcıl şəkildə dəstəklənməsini yüksək qiymətləndiririk. İslam Əməkdaşlıq Təşkilatı tərəfindən 1994-cü ildə Kasablanka zirvə görüşündən bu günə qədər Ermənistanın Azərbaycana qarşı təcavüzünü pisləyən və ölkəmizin suverenliyi və ərazi bütövlüyünü dəstəkləyən 80-dən artıq qətnamə qəbul edilib. İslam Əməkdaşlıq Təşkilatı Xarici İşlər Nazirləri Şurasının 48-ci iclasının yekun bəyannaməsində Azərbaycanla bağlı qəbul edilən 4 qətnamədə də Ermənistanın hərbi təcavüzünün siyasi, iqtisadi, mədəni və humanitar aspektləri ilə bağlı müddialar yer alıb. Sənəddə silahlı münaqişənin başa çatması alqışlanır, Azərbaycan hökuməti və xalqının azad edilən ərazilərin bərpa və yenidən qurulması səylərinə dəstək ifadə edilir. Ermənistana anti-Azərbaycan təbliğatını dayandırmaq, cinayətləri törədənlərə münasibətdə effektiv istintaq və cəza tədbirlərinin görülməsi ilə bağlı çağırış olunur. 1 milyondan artıq qaçqın probleminin yaranması ilə Azərbaycanda yaranmış müxtəlif ictimai, iqtisadi məsələlər də bu qətnamələrdə öz yerini tapmışdır ki, həmin qətnamələrdə Azərbaycan dövlətinə müxtəlif iqtisadi, humanitar yardımların göstərilməsi nəzərdə tutulmuşdur. Nəzərə alsaq ki, sözgedən sənədlər Ermənistan tərəfinin İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərlə əlaqələr qurmaq cəhətlərinin intensivləşməsi, Azərbaycana qarşı təcavüzkar fəaliyyətini örtbasdır etmək istiqamətində davamlı səylər göstərməsi fonunda qəbul olunub. Bu, rəsmi İrəvanın yalan siyasətinin uğursuzluqla nəticələnməsi kimi qiymətləndirilə bilər. Bu illər ərzində Ermənistanın dövləti mövcudluğunun bu işğal olunmuş ərazilərdə olması, məhkəmə sisteminin, polis sisteminin, ordusunun orada olması məhz bu dağıntıların hamısının birbaşa Ermənistanın cavabdeh olması qənaətinə gətirir və əminliyi gətirir. Tək bizdə deyil, beynəlxalq ictimaiyyətdə də və bu deməkdir ki, buna görə məsuliyyət və öhdəlik də dövlət olaraq Ermənistan dövlətindir. Azərbaycanın Ermənistana təklif etdiyi 5 baza prinsipində ölkələr arası münasibətlərin, dövlətlərin suverenliyinin təmin olunması və ərazi bütövlüyünün, sərhədlərin toxunulmazlığının təmin edilməsi şərti ilə qurulması təklif edilir. İslam Əməkdaşlığı Təşkilatının bu təkliflərə reaksiyası da Azərbaycanın beynəlxalq ictimaiyyət tərəfindən də dəstəkləndiyini göstərir. Sabir Bilalov, Məmməd Vəliyev, AzTV Xəbər.